Azərbaycan torpaqlarının bütövlüyü uğrunda canından keçən milli qəhrəman telejurnalist Çingiz Mustafayevin bugün doğum günüdür. Onun 54 yaşı tamam olur. Çingiz Mustafayevin doğum gününə həsr olunmuş ən böyük tədbirin beynəlxalq motofestivalın əsas hissəsinə start verilib. Bir şəkildə keçirilən Qafqazın ilk motofestivalı artıq yarım saatdan çoxdur ki, başlayıb. Bu barədə ən son məlumatlarla əməkdaşımız Əlsin Zahid qızı canlı bağlantıda olacaq. İndi isə həmkarımın festivalın ilk günü barədə reportajını təqdim edirəm. Festivalın ilk günü səhər saat 10-dan etibarən festivalın qeydiyyat hissəsinin başlanılması ilə start görüldü. Festivalı izləmək istəyənlər və təbii ki, bikerlər bir-bir və ya komanda şəklində gələrək qeydiyyatdan keçdilər. Gün ərzində paytaxt Bakıda daxil olmaqla Azərbaycanın digər şəhərlərindən, həmçinin Türkiyədən, İrandan, Rusiyadan bikerlərin gəlişi davam edirdi. Bikerlər onlar üçün hazırlanmış xüsusi yerdə dayanaraq bugün və sabah keçiriləcək yürüyüşləri müzakirə edirdilər. Adrenalin dolu motofestivalın başlanmasına artıq saatlar qalıb və həm Azərbaycandan, həm də xarici ölkələrdən bikerlər gəlirlər və təqribən 100-ə yaxın biker hal-hazırda Şəkidədir. Okay. Gələn xarici bikerlər arasında İngiltərə təmsilçisi də var idi. Bu, onun Şəkiyə ilk səfəri deyil. Mən özüm Bakıda yaşamağıma baxmayaraq Şəkini çox sevirəm. Bu mənim Şəkiyə 4-cü səfərimdir. Bu səfərlərə müqayisə etsək, son illər Azərbaycanda bu cür festivallara maraq çox artdı. Şəkini çox sevməyimin səbəbi isə onun tarixi yer olması və gözəl yeməkləridir. Şəkidə keçirilən motofestivalı izləyənlər arasında milli qəhrəman Çingiz Mustafayevin oğlu, hazırda Londonda təhsil alan Fuad Mustafayev də var. Bu, Azərbaycanda keçirilən belə festivalları Avropa təcrübəsi ilə müqayisə edərək onlardan heç də geri qalmadığını dedi. Mən xüsusi bu festivala görə Londondan Şəkiyə gəldim ki, bu festivalda təqdim edim. Və çox şadam ki, o qədər adamlar toplaşıblar Şəkidə bu festivalda mənim atam ad gündə. Atmosfera süpürdü və hər kəsə uğurlar arzulayıram. Şəkinin bu tarixi məkanı qonaqları ancaq bikerlərlə təcrübləndirmədi. Şəkidə keçirilən motofestivalla əlaqədar olaraq aşağı kərvansara ərazisində yarmarka təşkil olunub və burada iştirak edən ustalar özlərinin əl işlərini bura gələn yerli və xarici turistlərə təqdim edirlər. Yarmarkaya gələn ustalar il boyu Şəkiyə gələn xarici qonaqlar tərəfindən hazırladıqları məhsulların çox maraqla alındığını dedilər. Daha sonra Şəki şəhərinin icra başçısı Elxan Usubov aşağı kərvansarada təşkil olunan yarmarkanı izləməyə gəldi. Məhsullarla maraqlanan icra başçısı üçün bəzi motosiklların təsdiq edildi. Bu Şəkinin belə deyək ki, canlandırır və Şəki artıq belə bir həyat sürür və biz onu şahidiyik. Daha sonra bikerlər Şəkidəki stadionda keçirilən çövkən oyununu seyretməyə yollandılar. Çövkən oyundan sonra isə motofestivalın cross riderləri stadiona toplaşanlar üçün möhtəşəm fəndlər etməklə şov göstərdilər. Milli qəhrəman Çingiz Mustafayevın doğum gününə təsadüf edən Azərbaycanda ilk dəfə keçirilən Qafqaz motofestivalı Şəkinin aşağı kərvansaray adlanan tarixi məkanında keçirilir və gələn qonaqlar üçün möhtəşəm sürprizlər hazırlanır.